COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ümumtəhsil müəssisələrinin pedaqoji və texniki heyəti üçün vaksinasiya prosesinə başlanılıb. Bu məqsədlə Bakı şəhərində yerləşən ümumtəhsil məktəblərində 10 peyvənd məntəqəsi yaradılıb. Onu da qeyd edim ki, bizim 50 yaşdan yuxarı təxminən 20 minə yaxın məktəb müəllimlərimiz və texniki heyətdə olan şəxslərimiz var ki, onlar vaksinasiyadan keçəcəklər və bunun üçün Təhsil Nazirliyi həmçinin icbari tibbi sığorta üzrə Dövlət Agentliyi birlikdə 5 məktəbi Bakı şəhər üzrə mərkəz kimi təşkil ediblər. Əslində burada məqsəd bizim müəllimlərin daha rahat öz işindən ayrılmadan vaksinasiyadan keçməsini təşkil etməkdir. Orada da bütün şərait yaradılıb və düşünürəm vaksinasiyadan keçmə bizi bir vətəndaş məsuliyyətinə və peşə təsibkeşliyi baxımından bunu keçib və normal həyata qayıtmamızı təmin edəcək. Mehriban Vəliyev onu da qeyd etdi ki, koronavirus pandemiyası şəraitində normal tədris mühitinin davam etdirilməsi üçün pedaqoji və texniki heyətin vaksinasiya prosesində iştirakı zəruridir.